Xalqartisti, Beynəlxalq Muğam Mərkəzinin direktoru Murad Hüseynov UNESCO-nun baş katibi Odru Əzulaya müraciət ünvanlayıb. O müraciətində bildirib ki, Fransanın bir qrup tanınmış mədəniyyət xadimləri tarixi kobudcasına təhrif edərək Azərbaycanın bütün dünya tərəfindən tanınmış ərazisi Dağlıq Qarabağda erməni separatçılığını dəstəkləyiblər. Musiqiçi olaraq biz bir Azərbaycanlı olaraq əlbəttə ki, öz fikirlərimi onlara söyləyeyim ki, bu düzgün deyil. Və əlbəttə ki, düşünürəm ki, davam oluna bilməz və əlbəttə ki, biz də hamımız, hər kəs öz yerində, imkan daxilində elə fəaliyyət eləməlidir ki, gələcəkdə belə bir bəyanatlar olmasın. Beynəlxalq Muğam Mərkəzinin direktoru Murad Hüseynov işğaldan azad edilmiş ərazilərimizlə bağlı olaraq layihələrinin olduğunu da deyib. Hal-hazırda Qarabağ musiqisinin xazinəsi adlı böyük bir layihə bir imza atmışıq. Hal-hazırda biz onlayn şəkildə onu keçirdirik. İnşallah pandemiya dövründən sonra biz həmişə kimi olaraq inşallah tamaşaçılarımızı Muğam Mərkəzində gözləyəcəyik. Məsələn, Ağdamda sonra bizim Heydər Əliyev fondunun tərəfindən inşa olunduğu Muğam Mərkəzlərdə də biz konsertləri təşkil eləmişik. Ona görə biz daim olaraq fəaliyyətdəyik və həm Qarabağla bağlı əlbəttə ki, çünki Muğam bizim Qarabağla bağlıdır, Şuşa ilə bağlıdır.